Azərbaycan ordusunun uğurlu əks hücum əməliyyatı nəticəsində işğaldan azad olunan yaşayış məntəqələri arasında Tərtər rayonunun Talış və Suqovuşan kəndləri xüsusi strateji önəmə malikdir. Bunu CBC müsahibəsində hərbi ekspert Ramil Məmmədli deyib. Bildirib ki, ordumuzun bundan sonraki uğurları üçün bu nöqtələr həll edici ola bilər. Tonaşin istiqamətində, yəni Sərsəng su anbarı istiqamətində olan ermənilərin mövqeyinə bir qədər də yaxınlaşdılar. Və hücum əməliyyatlarının, yəni ön xəttdə irəliyə doğru hücum əməliyyatlarının başlanğıcının bünövrəsi qoyuldu. Ümumilikdə bildirmək istəyirəm ki, Suqovşan yaşayış məntəqəsi və onun ətrafında yerləşən ərazilər, təkcə yaşayış məntəqəsi kimin, yüksəklik kimin deyil, həmin ərazidə Ermənistan ordusunun iri hərbi bazası yerləşirdi. Həmin baza bütün bu istiqamət üzrə, Ağdərə rayonu bölgəsi üzrə, Ağdərə istiqamət üzrə ermənilərin əsas hərbi bazalarından biriydi. Həmin istiqamətdə ermənilər həm Ağdərə şəhəri Tərtər, həmçinin Goranboy, Talış Goranboy istiqamətində olan əməliyyatların idarə edilməsini həyata keçirirdilər. Ramil Məmmədli deyir ki, Suqovuşanın Azərbaycanın nəzarətinə keçməsi ilə Ermənistan ordusu böyük itki verib. Qeyd olunan ərazi, Suqovşan, ermənilər üçün, Ermənistan hərbi birləşmələri üçün çox əhəmiyyətli bir bölgədir. Bundan sonra Azərbaycan ordusunun növbəti əks hücum əməliyyatları yəqin ki, Tonaşin istiqamətində və Ağdərə şəhərinin mühasirəsinin həyata keçirilməsi üçün Həsənqaya istiqamətində davam etdiriləcək. Həsənqaya və cənuba doğru istiqamətdə həyata keçirilməsi. Bununla da həmin ərazidə Azərbaycan Silahlı Qüvvələrinin Kəlbəcər istiqamətindəki hücum-əks-hücum əməliyyatlarının başlanğıcını qoymuş olacaq. Xatırladaq ki, ötən gün Azərbaycan ordusunun uğurlu əks-hücum əməliyyatı nəticəsində Suqovuşan məntəqəsi işğaldan azad edilib. Ölkə Prezidenti İlham Əliyev bunu rəsmi Twitter hesabından bildirib. Az sonra isə dövlət başçısı Tərtərin Talış kəndinin, Cəbrayıl rayonunun Mehdili, Çaxırlı, Aşağı Maralayan, Şəybəy və Quycaq kəndlərini, Füzulinin Aşağı Əbdürrəhmanlı kəndinin azad edilməsi haqqında xəbəri paylaşıb. Fərəz Sabirqızı, Şəmsdə Məmmədov, CBC.